Xırdalan şəhərinin tam mərkəzi Kristal Abşeron bir yaşayış kompleksində əla qiymətə, əla təmirli mənzil təqdim edirəm sizlərə. Radnoy 3 otaq çox təcili şəkildə satıldığı üçün qiymət super qiymətdir. Az sonra qiyməti qeyd edəcəm sizlər üçün. Diqqətlə məni izləyin. Təqdimata başladıq mənzilimizin qonaq otağından. 86 kvadrat metrdən ibarətdir. Skvaznoy yelçəkən mənzildir, çıxarışlıdır, çıxarış hazır əldədir. Mənzilimiz tam əşyalı şəkildə də satıla bilər, əşyasız şəkildə də satıla bilər. Hər iki halda mənzilin satışı mümkündür. Mənzilimizin əsas giriş qapısıdır. Giriş qapıdan daxil olduq. Qapıdan daxil oluruq. Belə bir dəhlizimiz var. Bina 12 mərtəbədən ibarətdir. Mənzil 2-ci mərtəbədə yerləşir. Orta mənzil, yəni əla bir mənzil. Yataq otağımızdır birinci. Sizlərə təqdim edirəm yataq otağını. Otaq ölçüləri də əladır. Yel çəkən super bir mənzil təqdim edirəm sizə. Qiymət möhtəşəm. Çox təcili, dəyərindən aşağı qiymətə təklif olunur. Sanuzellər ayrı-ayrılıqda. Burada sanuzel qovşağımız, burada hamam otağımız yerləşir. Əla təkliflərdən biridir. Bugünkü gündə Kristal Abşeronda bu mənzillərin qiyməti 140-130 mindən yuxarıdır. Mənzilimizin satış qiyməti isə bugünkü günə görə 128 min manatdır. Təbii ki, əşyasız qiymətdir bu dəyərli izləyicilər. Siz bu mənzili əşyalı şəkildə də əldə edə bilərsiniz. O zaman qiymət az fərq edəcək. Yəni çox az fərq edəcək. Bu birinci eyvanımızdır. Və buradan birbaşa Kristal Abşeron parkına baxışdır. Eyvanı gördünüz. Və sonda sizə təqdim edəcəm mənzilimizin mətbəxini. Əla bir mənzil, qanuni 3 otaq, yel çəkən, kupça əldə. Alqı-satqıya tam hazır şəkildə. Və burada qonaq otağı və son olaraq sizə təqdim edəcəm bu hissədə yerləşən mətbəximizi. Burada yerləşir mənzilimizin mətbəx hissəsi. Gördüyümüz kimi stol rahatla qoyub otura bilirsiniz. Geniş ölçüdədir. Qiymət 128 min manatdır. Kupçalı, əla təmirli, qanuni 3 otaqlı, yel çəkən mənzil. Bu eyvanımız da burada qapalı şəkildədir, görürsünüz. Plastiklə bağlanıb, kombi quraşdırılıb. Burada mənzilin istilik sistemi, kombi sistemidir. Buradan da həyətə baxışı var. Dəyərli izləyicilər, ətraflı məlumat almaq üçün 050 521 41 88 nömrəsi ilə əlaqə saxlaya bilirsiniz. Qeyd etdiyim kimi tam əşyalı və əşyasız dedikdə mətbəx mebeli, kombi radiator və digər xırda əşyalar qalacaq. Bu günə bu qədər.